Gəncədə su və kanalizasiya sisteminin yenilənməsi layihəsinin 4-cü mərhələsi yekunlaşır. Bu mərhələdə pudratçı şirkət tərəfindən 195 kilometr məsafədə iri borular quraşdırılıb, 180 kilometr uzunluğunda su şəbəkəsi çəkilib. Qalan işlərin isə tez bir zamanda yekunlaşdırılması planlaşdırılır. Gəncədə su kanalizasiya şəbəkəsinin yenilənməsi layihəsinin 4-cü mərhələsinin icrasına 2017-ci ilin mayından başlanılıb. Bu vaxta da Şəmkirçay və Qızılqaya su mənbələrindən şəhərə 820 mm-lik polad borularının çəkilişi tam yekunlaşıb. Bundan başqa Gəncənin ən böyük prospekt və küçələrinə 710 mm-lik polietilen borularla magistral kəmərlər də çəkilib. Paralel olaraq iri ölçülü qidalandırıcı su xətlərinin əsas su kollektoru və kanalizasiya xətlərinin çəkilməsi işlər də başa çatıb. Həmçinin podratçı şirkət tərəfindən layihənin əhatə etdiyi köməkçi xətlər də çəkilib və birləşdirmə işləri yekunlaşdırılıb. 4-cü mərhələ yekunlaşdıqdan sonra şəhər əhalisinin 80 min nəfərlik hissəsi yeni içməli su və kanalizasiya şəbəkəsindən istifadə edə biləcək. Gəncə şəhərinin ən böyük küçələrindən biri olan Nəriman-Nərimanov boru quraşdırma işləri artıq demək olar ki, başa çatıb. Hal-hazırda ev birləşmələri və digər xırda işlərimiz görülür və hissə isə həmin prospektin asfaltlanması işləri də görüləcək. Cümhuriyyət prospekti, bundan başqa Mirzə Abbas Abbaszadə, Bəxtər Əliyev və bir çox digər küçə prospektlərində işlərimiz aktiv olaraq davam etdirilir və vətəndaşlardan bu yaratdığımız müvəqqəti narazılığa görə üzr istəyirik. Amma bizim məqsədimiz Gəncə şəhərinin hər bir vətəndaşını təmiz içməli suyla və yeni kanalizasiya şəbəkəsindən təmin etməkdir. 4-cü mərhələ çərçivəsində Cavadxan qəsəbəsində həcmi 5000 kub metr olan ehtiyat su anbarının tikintisi də yekunlaşıb. Anbardan şəbəkəyə qoşulmaq üçün uzunluğu 3 kilometrə yaxın 400-500 mm-lik magistral su xətləri də çəkilib. Bu anbara yığılan içməli sudan Gəncə şəhərinin 70 min nəfər əhalisinin istifadə etməsi nəzərdə tutulub. Layihə çərçivəsində Samux rayonunda çirkab suların təmizlənməsi üçün qurğular kompleksi də inşa olunacaq. Burada təmizlənəcək su texniki məqsədlər üçün istifadə ediləcək. Elnur Vahidoğlu, Rüfət Vaqifoğlu, Gəncə.